Qaşaydı. Bir dəqiqə, 40 saniyə. Tura, mənə bax, aktivni sudursa heç nə eləmə. Qaç sonra bura pasetka vur, sürür. Mən fes bir asokom ləmi vermədim. Görün, sapını vermədim. Tura. Vermirlər, ha? Tura, qaşaydı, Tura. Mənə bax, patalama gedər, ha, içərdən. Həm də ki, reklamlar olacaq. Saxla, asetka məsələ, vaxt da. Patalama. Tura, tələsmə, yana qaç, başa düşdün, çək yana qaç, dəqiqə yarım qal. Medi, doktor. Mənə heç burası okumu vermişlər də, məlli. Tura, qaşar. Oba! Alo! Qaşaydı, Tura. Qaç. Saxla, Tura, saxla. Tura, saxla. Saxla. Qaçmır, da sen qamir, qlayar sen qamir. Saxla Turan. Sahir Turan, saxla. Turan, saxlı, Sahir, söz səndir. Saxla, batsın, saxla. The decision to tell number one, the middle is red, and the number is not Bohemia. Tura, bırakma, qəşək, saxla. Batardığın qədər saxla. 30 saniyə. Oba, səndir. 20 saniyə qalmış. Hey! Qəşəkdir. Boşalma, Tural Güləş. Final decision, tatami number two. The winner is blue. Sende. This is the tatami number one. Aliyev Ali Mahmedovic, Azerbaijan Krasny. Mika Yonov, Slovenia, blue, tatami Amin. And then tatami number two. Konstantin Chico, Romania, red. Alexander Da Silva, Brazil, blue, tatami two. Qəşək, Tura. Dovino Nisret, Razustada, Budal, Azərbaycan. Qəşək. Dövüz. Erdən Qadami Namusri, Qoncan Farid, Alcəni, Red, Qarabayuni, Sabırcan, Kazakstan,